Salam değerli tələbələr, hər vaxtınız xeyir. Qısa bir müddətdən sonra qaldığımız yerdən dərslərimizə davam edirik. Və bugün də sizlərə bir balaca fərqli olaraq yalnız məntiq və ya yalnız informatikadan deyil, həm məntiq, həm informatikadan da maraqlı sualların izahını təqdim edəcəm. Məntiqdən bugün 3 sualın izahına baxacaq. İnformatikadan isə verilənlər bazasına aid həm nəzəri hissəni, həm də keçəcəyimiz nəzəri hissəyə aid olan test nümunələrinə də baxacağıq. Odur ki, çox diqqətlə qulaq asın, bir videoya baxaraq həm məntiqdən test izahlarının, yəni həll metodlarını öyrənə bilərsiniz, həm də verilənlər bazasından ilkin anlayışları öyrənə bilərsiniz. Ümid edirəm, siz də çoxdandır bu videonu gözləyirdiniz. Artıq 2 həftədən çoxdur ki, video paylaşmırdım və maksimum dərəcədə əlbəttə ki, sizin reaksiyanızdan asılı olaraq mən də çalışacağım ki, maraqlı videoların sayını çox edim. Yeri gəlmişkən, hansı mövzularda probleminiz varsa, həmin mövzuların adını videonun aşağı hissəsinə yaza bilərsiniz. Çalışacağım ki, qeyd elədiyiniz mövzulara aid izahlar, həm də test izahları olsun. Başlayaq indi birinci sualımıza məntiqdən. Sual belədir, 3 hərfli sözün hərfləri barədə məlumatlardan istifadə edərək onu müəyyən edin. Deməli, biz 3 hərfli söz yaratmalıyıq, amma aşağıdakı məlumatları mütləq nəzərə almaq lazımdır. Baxaq indi birinci verilmiş sözə. Söz kub sözüdür. Deyir, kub sözündəki hərflərin biri düzdür və o yerində deyil. Yerində deyil nə deməkdir, onu deyim sizə. Yəni, k, u, b hərfləri var. Bunlardan ancaq biri düzdür. Məsələn deyirəm, yəni özümdən deyirəm. Tutaq ki, k hərfi düzdürsə, k hərfi. O yerində deyil. Yəni, burada görürsünüz ki, birinci yerdədir. Əgər k biri düzdürsə, o yerində deyil. Yəni, birinci də olmayacaq. Ya ikinci də olacaq, ya üçüncü də olacaq. Birinci də olmayacaq. Və yaxud tutaq ki, bu hərflərdən biri düzdür deyir. Tutaq ki, o U hərfidir. Əgər U hərfidirsə, onda U hərfi ikinci olmayacaq. Bizim axtardığımız sözdə ya birinci olacaq, ya da deməli üçüncü olacaq. Oldu. Əlbəttə ki, bunu başa düşdükdən sonra hamısını bir-bir oxumaq lazımdır. İkinci də deyir ki, B, U, D hərflərin biri düzdür və o yerindədir. Diqqətlə buradan belə bir məntiqi nəticəyə gəlmək olar. Yönəldək fikrimizi U hərfinə. Ancaq U hərfinə baxaq. Həm kubda var U, həm də budda var U. İndi hərflərdən biri düzdür və o yerində deyil. Tutaq ki, mən deyirəm ki, bu hərflərdən biri düzdür. Həmin hərf U hərfidir. Bu davamında da deyir ki, o yerində deyil. Tamam, yerində deyilsə, o zaman ya 1-də olacaq, ya da 3-də olacaq. Düzdür bizim axtardığımız sözdə. Mən U-dan başlayıram. Siz K-dan da başlaya bilərsiniz, B-dən də. Amma ikisində də U var deyə bundan başladım. İndi ikinci sətrə düşürəm. Deyir, burada da hərflərdən biri düzdür və o yerindədir. Mənim birinci ehtimalımda dedim ki, ikinci yerdə dayanan U düzdür. Amma yerində deyil. Burada da doğrudan da U hərfi var. Və əlbəttə ki, biri düzdürsə, aşağıda da biri düzdürsə, yenə də U hərfi olmalıdır. U düzdür, amma yerindədir. Axı, belə bir şey ola bilməz. Burada da ikinci yerdədir, ikincidə də ikinci yerdədir. Hər ikisində belə yazılmalıydı onda. Hərflərin biri düzdür və o yerindədir. Aşağıda da verməlidir. Hərflərin biri düzdür və o yerindədir. İkisində də belə verməlidir. Amma görürəm ki, U hərfində biri düzdür, o yerində deyil. Aydın məsələdir də, U-dursa yerində deyilsə, ya birdədir, ya üçdədir. İkincidə də deyir ki, hərflərdən biri düzdür, o yerindədir. Əlbəttə ki, iki dənə U hərfi heç vaxt verilən iki şərtə uyğun ola bilməz. Ona görə də bizim axtardığımız sözdə U hərfi qətiyyən yoxdur. Oldu. Yenə deyirəm bu hissəni. Əsas misalın ilə açar hissəsi burasıdır. Hərflərdən biri düzdür və o yerində deyil. Əgər bizdə U hərfidirsə, tutaq ki, bu hərflərdən biri düzdür deyir. O əgər U hərfi olardısa, tamam, o zaman U hərfi məndə var. Ya 1-də olacaqdı, ya 3-də olacaqdı. Çünki yazılıb ki, birincidə yerində deyil. Amma görürəm ki, aşağıda deyir hərflərdən biri düzdür. Tamam, U hərfi burada varsa, deməli o bir dənəsi U hərfi olmalıdır. Amma bu dəfə deyir o yerindədir. Əlbəttə yerində ola bilməz, çünki ikincidə yox, ya 1-də ya 3-də olmalıydı. Deməli bizim axtardığımız sözdə U hərfi yoxdur. U hərfini silirik. Daha sonra hara baxa bilərik? Deyir hərflərdən biri düzdür, ikinci sətrə baxsaq. Deyir, hərflərdən biri düzdür, biri düzdür və o yerindədir. Mən də bilirəm ki, iki dənə hərfim qalıb. Ya B hərfidir, ya da D hərfidir. Hərflərin biri düzdür və o yerindədir. Onda iki ehtimaldan biri 100% düz olacaq. Nə edək? Əlbəttə ki, bu U-ları silək, çünki U lazım olmadı. Mənim yenə birinci ehtimalımda mən D hərfi mən deyirəm ki, biri düzdür və o yerindədir. D hərfini götürürəm birinci ehtimalımda. Birinci ehtimalım budur. D hərfi, deməli, biri düzdür deyir. Həmin hərf D hərfidir və o yerindədir. Yeri də axırdı, düzdürmü? Qoydum axtardığım ədəddə D-ni bura. Əgər birinci ehtimalımda D düzdürsə, onda B mənə lazım deyil.
Çünki biri düzdür də verilənlərdən. Digəri lazım deyil. Digər ikisi lazım deyildi. B-ni də sildim. B-ni əlbəttə buradan da silirəm. Çünki mənə lazım deyil. Axtardığım sözdə B yoxdur. İndi təzdən oxuyuruq. K hərfi qaldı. Hərflərdən biri düzdür və o yerində deyil. Görürəm ki, K hərfi bu hissədədir. Birincidədir, düzdür. Yerində deyilsə, axırda da ola bilməz. Çünki axırda deyildi. Deməli, K hərfi birincidə yox. Çünki yerində deyil yazılıb. İkincidə olacaq. Yazdım K'nı da bura. Hələ ki, heç bir problem yoxdur bu ehtimalda. İndi keçirik üçüncü hissəyə. Deyir A, K, R. Hərflərinin ikisi düzdür və onlar yerində deyil. Mən də bilirəm ki, buradan iki dənə hərf götürməliyəm. Ya A, K, ya K, R, ya da A, R. Amma A, R-i götürə bilmərəm mən. Çünki A, R-i iki dənə düzdür deyir. A, R-i götürsəm, mən də axı üç hərfli yox, dört hərfli bir şey alınacaq. Çünki K ilə D-ni götürmüşəm. A ilə R-ni də ikisini də eyni vaxtda götürsəm, onda dört rəqəmli bir şey alınacaq, dört hərfli. Deməli, mən A ilə R-i heç vaxt götürə bilmərəm. Götürəcəyim hərflərdən biri hər zaman nə olmalıdır? Mütləq K olmalıdır. Çünki K burada da var. O zaman o bir sərfim ya A-dır, ya R. Amma bu K-ya görə biz ehtimalı silə bilərik. Hərflərdən ikisi düzdür, onlar yerində deyil. K ortadadır, düzdür. Mənim bu ehtimalımda K hardadır? Elə ortadadır. Onda belə çıxır ki, üçüncü şərtdə problem var. Hərflərin ikisi düzdür, onlar yerində deyil. Əslində isə, əgər K ortada olsaydı, yazmalıdır hərflərdən ikisi düzdür, onlardan biri yerindədir. Deməli, K hərfi əgər ortada olarsa, yəni əgər K hərfi bu hissədə olarsa, üçüncü şərtdə artıq problem yaranır. Yerində deyil deyir, bu səhvdir. Ona görə nə edirik? D olan ehtimalımızı silirik. Bax, bayaqdan bu ehtimalı səhv çıxartmaq üçün yazmışdım. O zaman silirəm bunu, hansı ki ehtimalları yazmışdım. Bu qalsın, bilək ki, bu səhv çıxdı. Dəqiq biz nəyi tapmışdıq? Dəqiq tapmışdıq ki, deməli, U olmayacaq. Aydın məsələdə, əgər D olmayacaqsa axırda, çünki D olan ehtimalı yoxladım. Bu alınmırsa, mütləq onda bu ehtimal düzdür. Hərflərdən biri düzdür və o yerindədir, onda bu B-dir. Gətirdim, yazdım bu hissəyə B-ni. Görürsünüz, B hərflərdən biri düzdür və o yerindədir. Əgər mənim axtardığımda B varsa, o zaman buradan K-nı silirəm. Çünki hərflərdən biri düzdür, o yerində deyil. Doğrudan da bu B hərfidir. Bir dənəsi var, əvvəldə olmalıdır. Yerində deyil, çünki burada axırda yazıb. Bəli, indi ikisi də düz oldu, bax. Gəlirəm üçüncü hissəyə. Hərflərdən ikisi düzdür və onlar yerində deyil. Bir də baxıram axırıncıya. Hərflərdən biri düzdür və o yerində deyil. Diqqətlə baxdıqda bu hissədə B-ni yazmışıq. Həm burada mən K-nı silə bilərəm. Çünki yuxarıda dedi, yaxı, kubdakı B lazımdırsa K-nı silirəm. Onda iki dənə hərfim qaldı elə. A ilə R qaldı. Deməli, A ilə R ikisi düzdür. İkisi də məndə olmalıdır. Amma harda olmalıdır? Biri ikincidə, biri üçüncüdə olmalıdır. Burada da görsünüz, A hərfimi verib xalda. Hərflərdən biri düzdür. Əlbəttə ki, məndə elə hərflərdən biri düzdürsə, A hərfi bilirəm ki, mütləq olacaq. Elə hər ikisində də A hərfini mən görürəm. Ona görə hərflərdən biri düzdür, bu A hərfidir. A, bax, birdə var, deyir ki, yeri düz deyil. A, ikidə də olub, yeri düz deyil. Deməli, onda A olmalıdırsa, birdə, ikidə deyilsə, ardadır. A, əlbəttə ki, sonda olmuş olar. Və əlbəttə ki, biz buradan A-nı da silsək, ikisi düzdür, deyirdi. Qaldı bir dənə R hərfi. R hərfi də gəlib düşür tən ortaya. Deməli, hərfimiz nə olacaq? Üç hərfli birləşmə. B, R, A olmuş olacaq. Bax, bu da sualın düzgün cavabı. Əlbəttə, kifayət qədər düşündürücü testdir. Yəni, burada U-lar əvvəlcə tapmaq lazım idi, ondan sonra iki ehtimalı da yoxlamaq lazım idi. Fərqli yollarla da gedə bilərik, amma sonuçta əlbəttə ki, yenə B, R, A almış olacaqdıq. Keçid alaq indi növbəti sualımıza. Qanuna uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Cədvəllər mövzusuna aid bir sualdır. Burada 2-nin yanında kvadrat, burada isə smalik verib. Deməli, yuxardakı və sol tərəfdəkilərə ayrı-ayrı şeyləri tətbiq edib, ortadakı 8-i, 29-u və s. almalıyıq. Əlbəttə, bunu almağın ən rahat yolu belədir. Bu 29-dan başlasaq daha yaxşı olar, çünki böyük ədəddir. Buradakı 5-i kvadrata yüksəldirik, edir 25. Buradakı isə 2-ni 2-yə vururuq. Niyə görə ay müəllim belə elədik? Çünki bilirik ki, iki dənə ayrı-ayrı operator ayrı funksiyanı yerinə yetirir. Deməli, smalikin işi, yəni buradakı yerləşən smaliklərin işi kvadrata yerləşmək, buradakı kvadratını isə 2-yə vurmaq, sonra isə bunları toplamaq lazımdır. Baxın, bu 4 eləyir, bu da 25 eləyir və ikisinin kəsişməsində nə yazıb? 29. Deməli, mən 25 ilə 4-ü toplamalıyam. O zaman bu 12-ni necə alıb bizə sual versə, 2-nin kvadratı 12-nin kəsişdiyi nöqtələr. 4-ü də vururam 2-yə. 4-ü 2-yə vuranda 8, 2-nin də kvadratı 4 eləyir. Deməli, 8 ilə, yazın buradan da, 8 ilə mən 4-ü toplasam, məhz onların kəsişməsindəki 12-ni ala bilərəm. Başqa birinə baxaq, tutaq ki, sual verir, 15-i necə almışıq? Yuxarı hissədə, ən yuxarı hissədə 3-ün kvadratı, yəni 3-ün kvadratı eləyir 9. Üstə gəl,
15-in ən sol tərəfindəki kvadrat 3. Yəni bunu vururuq 2-yə. 3-ü də 2-yə vuranda eləyir 6. 9-dan 6 bizə verir 15. Əlbəttə bizə sual işarəsi lazımdır. Sual işarəsini tapmaq üçün ən yuxarı hissəyə baxıram. Burada 1-in kvadratının üzərinə mən gəlməliyəm nəyi? Əlbəttə ki, sual işarəsinin ən sol tərəfində nədir? 3 vurulsun 2-dir. Yəni 6-nı gəlməliyəm. 1-in kvadratı eləyir bizdə elə 1. Burada da 6-nı gəlsə, yəni 1 üstə gəl 6-nı gəlsə eləyər 7. Deməli, sual işarəsi nə olar? C variantımız 7 olmuş olar. Bax, sualı bu cür tapmaq lazım idi. Yuxarıdakıları kvadrata yüksəldib, düz dayananlar, yəni şaqoyu dayananlarla toplayıb, məhz onların kəsişməsindəki ədədləri almalıyıq. Sualın ən yuxarısı 1-in kvadratı, sol tərəfi isə 3 vurulsun 2, yəni 6 olmuş olar. İkisinin də cəmi bizə 7 verir. Gəldik digər sualımıza. Mətnin məntiqi təhlili sualıdır. İmtahanda da tələbələrin bir qismi çox çətinlik çəkir. Hətta deyim, əksər hissəsi tələbələrin mətnin məntiqi təhlillərində çox vaxt itirirlər. Niyə görə? Çünki düzgün struktur qurmurlar. Yadınızda saxlayın. Bir misalda mütləq ədəd varsa, onları ardıcıl olaraq düzmək lazımdır. Ardıcıl da dediyim budur. May ayının 2, 6, 12, 22 və 28-də Bakı, Sumqayıt, Gəncə, Naxçıvan və Ağdamda səhiyyə, təhsil, ekologiya, musiqi və idman əsr olunmuş konferanslar keçirilmişdir. Əvvəlcə biz 2, 6, 12, 22-ni tarix olaraq cərciyə yazacağıq, yəni sıraya kimi yazırıq. Sonra da aşağı hissəsindən şəhər, aşağısından da biz konferansların, deməli, sadəcə konferans yazırıq ki, həmin sətri onu dolduracağıq. Tam da demək istədiyim, bax budur. 2, 6, 12, 22, 28. Şəhərləri bu sırayla yazacağıq, konferansları bu sırayla. Axırda bir cədvəl alıb düzgün cavabımızı tapacağıq. İmtahanda da belə eləyin. Sadəcə əlbəttə ki, bir neçə dəfə oxumaq lazım gələcək. Gəlin indi oxuyaq. Ən dəqiq cümləni tapana qədər biz oxumalıyıq. Yəni heç vaxt birinci cümlədən biz dəqiq bir şey tapıb yerinə qoya bilmirik. Əksər vaxtı belə olur. Yəni Dövlət İmtahan Mərkəzi də sevir əsas cümlələri axıra saxlamalı. Musiqiyə dair konferans sonuncu deyildi. Tamam, 28-də keçirilən musiqi deyil. Bu qalsın. Ayın 22-sində də keçirilən konferans Naxçıvanda deyildi. Yaxşı, 22-sinə də mən Naxçıvanı yazmayacağam. Yəni bu da problem deyil. Başqa nə etmək olar? Üçüyə baxırıq. Gəncədən sonra konferans Bakıda keçirilmişdi. Yaxşı, bu da mənim yadımda qalsın. Yəni hələ bunun üstündən də xətt çəkməmişəm, çünki dəqiq bildiyim bir şey yoxdur. Dördüncüdə isə dəqiq bildiyim bir şey var. Deyir, idmana həsr olunmuş konferansdan 4 gün əvvəl təhsil barəsində konferans keçirilmişdi. Mən baxıram indi tarixlərə. Bu hissədə arada 4 fərq olan hansıdır? 22-28-də 4-dür, yox müəllim, 6 gün fərq var. 12-22-də 4-dür, yox 10 gün fərq var. 6 ilə 12-də 4 gündür, yox müəllim, 6 gün fərq var. Bəli, 4 gün fərq olan ayın 2-si ilə ayın 6-sıdır. 6-dan 2-ni çıxaram, 4 gün fərq var. Gəlin, indi burada deyilənləri yazaq. İdmana həsr olunmuş konferansdan 4 gün əvvəl. Deməli, idmandan əvvəl. O zaman 6-sı idmandır ki, ondan əvvəldə nəsə olsun. Konferans və 6-nın kəsişməsinə yazıram idman. İdmandan 4 gün əvvəl. 4 gün əvvəl hansı keçirilib? Təhsil barəsində konferans keçirilib. Deməli, idman 6-sıdır. 4 gün əvvəldə təhsil keçiribsə, yazın bura təhsil. Görürsünüz, bir cümləni oxuduq, yazdıq. Dördüncünü tam tapdığımıza görə biz artıq bunu silə bilərik. Yəni, buna bir də qayıtmayacağıq. Nə demişdisə, cədvəldə yerinə qoydum. Səhiyyəyə dair konferans, Gəncədə keçirilən konferansdan 20 gün sonra, Sumqayıtda keçirilən konferansdan 6 gün əvvəl olur. Gəlin görə burada 20 gün nələrin arasında var. Əlbəttə burada 20 gün 2 ilə 22 arasında var. Görə indi səhiyyə 2-də mi, yoxsa 22-də mi olmalıdır? Səhiyyəyə dair konferans, Gəncədə keçirilən konferansdan 20 gün sonra. Sonra deyirsə əlbəttə ki, 22-si olmalıdır. Deməli, 22-sinə yazıram səhiyyə. Bir də deyir, Gəncədə keçirilən konferansdan 20 gün sonra. 22-dən 2-ni çıxaram, tapalam 20. Bəli, biz təhsili yazmışdıq ki, amma bilmirdik hansı şəhərdir. Deməli, bu Gəncə şəhəri imiş. Gəncədə keçirilən konferansdan 20 gün sonra. Deməli, ayın 2-sində Gəncədə keçirilib, 20 gün sonra da səhiyyəyə aid keçirilib. Sumqayıtda keçiriləndən isə 6 gün əvvəl olub. Söhbət səhiyyədən gedir. Əlbəttə, 22 ilə 28 arasında 6 fərq olduğuna görə biz götürüb 28-inə də yazırıq ki, amma şəhər hissəsinə yazırıq ki, Sumqayıt. Oldu. Bunu yazdıq. Bir də bax, bunun üstündən xətt çəkə bilərik, çünki bütün deyilən məlumatlar yazdıq. Gəlirik 1-2-3-ə yenidən. Musiqiyə dair konferans sonuncu deyildi. Mən təhsili tapmışam 2-sidir. İdmanı tapmışam 6-sıdır. Səhiyyəni tapmışam 22-sidir. Əlbəttə ki, musiqi sonuncu deyilsə, yəni 28-də musiqi yaza bilmirəmsə, bir dənə yer qalır musiqiyə. O da musiqiyə, bax bu hissəni yazmış olaram.
İndi 4 dənə məndə konferans var, biri qalıb. O da nəyə aiddir? Ekolojiyaya aid. Deməli 28-inə də qaldı bir dənə ekolojiyaya aid tədbir. Şəhər hissəsində dolduraq. Ayın 22-sində Naxçıvanda keçirilməyib, Gəncədən sonra Bakıda keçirilmişdi. Deməli Gəncədə ikisidirsə, onda Bakıda da 6-sıdır. Gəncədən sonra Bakıdadır. Və Naxçıvanda 22-si deyilsə, deməli Naxçıvana bir dənə qalır 12-si. Ağdama da qalır, deməli 22-si. Burada yazırıq Ağdam. Və bitdi. Cədvəlimiz tamamilə hazır. Səhiyyə dair konferans ay neçəsi keçirilmişdir? Səhiyyə burdadır, Ağdam şəhərində keçirilmişdir və ayın 22-si keçirilmişdir. Deməli düzgün cavabımız B variantı. Səhiyyə dair konferans ayın 22-si keçirilmişdir. Ona görə düzgün cavabımız olur B variantı. Bax, bu məntiqdən 3 sualın həlli idi. Yəni mən əsasən məntiqdə sual həllindən çox istəyirəm sualların həll etmə yolunu öyrənəsiz, metodun. Çünki məntiqdə yəni tələbənin özünün metodları tətbiq etməsi daha yaxşıdır. Yəni ki, suala baxıb ancaq sualın cavabını yadda saxlamaq. Əsas metodu tapmaqdır ki, imtihanda da sualı dəyişdirəndə metod yadımızdan çıxmasın. Deməli, məntiqdən 3 sual hələ ki kifayətdir. Gəlin indi informatikadan baxaq nəzəri hissəyə, sonra da keçək deməli suallara. Bugün sizlərə verilənlər bazasının müəyyən hissəsi barəsində danışacağım, yəni hamısını danışmayacağım. Verilənlər bazası nədir? Verilənlər bazasında radiasiya modelinin elementlərinin deməli şərhləri. Verilənlər bazası modelləri, biz bilirik ki, verilənlər kompüterin yaddaşında olan rəqəmsal məlumatlardır. Yəni, hər bir şey digital məlumatdır, verilənlərdir. Verilənlər 4 tipi var idi. Deməli, mətni, yəni biz buna hesabi deyik, daha doğrusu simvol tipli deyirdik, verilən həriflər, durğu işarələri və s. rəqəmlər. İkinci gəlir deməli, hesabi tip verilənlər, yəni rəqəmlərlə ifadə olunanlar. Məsələn, Excel-də tutaq ki, xana daxilinə 56 yazırıqsa, bu artıq rəqəm tipli bir veriləndir. Yox, əgər sadəcə ad yazıramsa, tutaq ki, yazıram Əmra Əhməd, bu artıq simvol tipli bir veriləndir. Məntiqi deməli var idi. Məntiqi tipli verilənlər 0 və 1, yəni true və false. Elə Excel-də də true və false-dan istifadə edirdik. Onlar məntiqi tip veriləndir. Bir də göstərici tipi verilən var idi ki, proqramlaşdırmada əsasən istifadə olunurdu. İndi bu dərsimizdə verilənlər bazasının modellərinin adları ilə tanış olaq. Verilənlər bazasının əsas 4 modeli var. İyerarxik ağacvari modelidir. Buna aid bir nümunə deyim. Baxın, kompüterdə CD diski bilirik ki, qovluqlara girmək üçün istifadə olunur. Görürsünüz, burada var CD diski. Bunlar hamısı ümumiyyətlə kompüter ümumi qovluğunun bölünmüş hissəsidir. D-nin daxilində nə qədər gördüyünüz kimi fayllarım var. Bunlar hamısı bir-birinin içərisində yerləşir. Əlbəttə, bu hansı tipi verilənə aiddir? İyerarxik. Yəni, C diskinin içində 5 dən qovluq var. Həmin 5 dən qovluğun içində nə qədər qovluq var? Hamısı bir-birinin içində yerləşir. Burada tabesilik münasibəti mövcuddur. Bir verilən digər verilənin asılıdır. İkinci şəbəkə tipli veriləndir. Yəni, burada bir verilən digər verilənlə asılı deyil, əksinə sıx bir-biri ilə əlaqəlidir. Üçüncü reliasiya tiplidir. Yəni, biz buna relation cədvəl deməkdir. Cədvəl modeli demir, elə reliasiya modeli deyirik. Verilənlər iki ölçülü cədvəldə təsvir olunur. Obyekt yönlü model isə yaradılması çox mürəkkəb olan bir verilən modelidir. Əlbəttə, sadəcə bunun adını bilsək, hələ ki, kifayətdir. Yaxşı, bəs verilənlər bazası nədir? Verilənlər bazası 2 dənə tərif verə bilərik. İnformasiyanın saxlanılması, ilkin emalı və axtarışını təmin edən xüsusi formatlı faildir. Ən əsas tərifi isə aşağıda verdiyimdir. Strukturu konkret sxemə uyğun gələn verilənlər yığınıdır. Yəni, tamam, verilənlər yığını var, amma bunlar müəyyən bir strukturu üzrə yığılmalıdır. Məsələn, deyirəm, mən tələbələrimin soyadın, adın, əlaqə nömrəsini yazıram, sonra da bir-bir aşağısını dolduram. Görürsünüz, müəyyən bir struktur var. İndi bugün reliasiya modelində olan elementlərlə biz tanış olaq görək nə bildirir. Reliasiya dedik ki, cədvəl deməkdir. Burada gördüyünüz bir cədvəldir. Görürsünüz, sadəcə cədvəl böyük deyil, cəmisi 4 sətirdən ibarətdir. Gəlin, baxaq indi bunlara. Nisbət. Deməli, nisbət nədir? Nisbət cədvəl fail deməkdir. Yəni, soruşlar reliasiya modelində nisbət nədir? Deyirik ki, cədvəldir. Oldu. Nisbətin sxemi nədir? Nisbətin adı və atributları siyasi. Atribut nədir deyəcəksiniz? Atribut, bax, bu hissədə əməkdaşın kodu yazılıb, soyadı yazılıb, adı, atasının adı doğuldu. Yəni, cədvəli sütun başlığı. Elə buradan da atributa da baxaq. Burada yazmışam. Atribut cədvəlin sütun başlığı, yəni adıdır. Bunu da işarə eləyək, yadımızda qalsın. Cədvəlin sütun başlığı nə oldu? Atributdur. Ad, soyad, ata adı, ailə vəziyyəti, vəzifəsi və s. Sonra mahiyyət, informasiya obyektidir. Yəni, bu hissədə biz bir müəyyən bir məlumat yazırıq. Mətn formatında yaza bilərik, ya şəkli yerləşdirə bilərik. Həmin obyekt mahiyyətdir.
Kortej nədir? Cədvəlin sətridir. Bu hissədə görürsünüz ki, belə bir cədvəlin sətri var. 00.1 əməkdaşın kodu. Bütöv bir hissə nə adlanır? Kortej adlanır və yaxud cədvəlin sətri və yaxud da yazı adlanır. Bunu da yadımızda saxlayaq. Deməli, nə oldu? Kortej, cədvəlin sətri, yazı oldu. Domen isə sütundur. Yəni, sahə deyirik biz buna və yaxud. Burada görürsünüz, atasının adı adlı bir sütun var. Yəni, burada təyyar, hacı verdi, baba qulu. Bunlar artıq sütundur. Buna domen deyirik. Açar hissə nədir? Bir və ya bir neçə atribut. Bu hissə maraqlıdır. Açar hissə deyəndə nəyi nəzərdə tuturuq? Soyad hissəsində görürsünüz, İbiyev, Novruzov, Müslümov yazılıb. Yəni, bu hissədə ola bilər ki, ikinci bir İbiyev adlı şəxs olsun. Soyadı, belə deyək, İbiyev adında soyadına malik belə bir şəxs olsun. Adı Fikrətdir tutaq ki, ola bilər ki, təzədən kimsə, hansısa işçinin adı Fikrət olsun. Amma əməkdaşın kodu hissəsində artıq bu açar sahə ola bilər. Çünki fərqli əməkdaşlar olduqca onların kodu da fərqli olur. Və ya belə bir şey deyim sizə, siz Dövlət İmtahan Mərkəzinin verilənlər bazasında artıq varsınız. Əgər magistra və ya bakalavr səviyyəsinə daxil olmuşsunuzsa, yəqin ki, olmuşsunuz ki, baxırsınız bu videoya, orada sizin hər birinizin xüsusi bir açar sahəsi var. Məsələn, bu nə ola bilər? Şəxsiyyət vəsiqəsinin nömrəsi ola bilər. Bütün tələbələrdə şəxsiyyət vəsiqələrinin nömrəsi fərqlidir bir-birindən. Və ya şəxsiyyət vəsiqənizdə fin kod var. Hər bir şəxsdə ayrı-ayrıdır. Deməli, bu açar sahə ola bilər. Təkrarlanmayan məzmun deməkdir. Təkrarlanmayan. Fin kod heç kimdə eyni ola bilməz. Oldu. Verilən tipi nədir? Domendəki elementlərin qiymətlərinin tipidir. Da yadda saxlayaq. Nisbətin gücü kortejlərin sayıdır. Kortejlər nə oldu? Sətirlər oldu. Deməli, sətirlərin sayı nəyi bildirdi? Sətirlərin sayı burada nisbətin, deməli, kortejlərinin sayı nisbətin gücünü bildirdi. Oldu. Nisbətin qüvvəti isə domenlərin sayıdır. Yəni, sütunların sayıdır. Domen sütunuydu. 1, 2, 3, 4, 5, 6, 7 oldu. 7 nədir bizdə? Nisbətin qüvvətidir. Nisbətdəki domenlərin sayı. Gücü isə sətirlərin sayıdır. Oldu. İndi belə deyək də, güc, qüvvət, qüvvət daha belə qüvvətdə anlayışlıdır, düzdürmü? Daha qüvvətli səslənir. O bax sütundur, yəni dik dayananlardır, belə şux dayananlardır oldu, yadda saxlayırıq. Gücü isə əlbəttə ki, kortejlərin sayı oldu. Hələ ki, bu hissələri öyrənsəniz və burada da bir dənə təkrar eləyək, atributlar nəyə oldu? Cədvəlin sütun başlıqları oldu, sətirlər oldu bizdə kortej. Kortej. Sətirlərin sayı isə nisbətin gücünü bildirdi. Sütunlar adlandı domen. Sütunların sayı isə bildirdi, deməli, nisbətin qüvvətini. Oldu. Ümumi cədvələ nə dedik? Biz nisbət dedik. Atributların siyahısına nə dedik? Nisbətin sxemi demiş. Oldu. İnformasiya obyekti nədir? Mahiyyət. Tamam, verilənlər bazasından hələ ki, bu kifayətdir. Gəlin, indi suallarımıza baxaq. Görək, suallarımızda nələri seçmişəm. Verilənlər bazası nədir? İki dənə tərif verdik. Verilənlərin axtarılması, onların emal edilməsi üçün bizim yaratdığımız bir faildir. Və yaxud da belə bir şey də deyə bilərik. Strukturu konkret sxemə uyğun gələn verilənlər yığımıdır. Bəli, A variantı düzdür. B niyə səhvdir? Strukturu müxtəlif sxemə, xeyr, müxtəlif olmamalıdır. Müəyyən bir ardıcıllıqla yığılmalıdır. Hər hansısa bir obyekt haqqında biliklər toplusudur. Bu da tərif deyir. Hər hansı bir obyektin strukturu haqqında biliklərdir. O deyil. Verilənlər haqqında biliklər toplusudur. Yox. Bu verilənlər bazasının əsas tərifi deyil. A variantı tam düzgün tərifidir. Strukturu konkret sxemə uyğun gələn verilənlər yığınıdır. Gəldi indi ikinciyə. Verilənlərin relyasiya modelində nisbət nəyə bildirir? Qeyd elədik ki, nisbət bizdə cədvəli bildirir. Y variantı düzgün olar. İnformasiya obyektini mahiyyət, sütunun başlanğıcını atribut, cədvəlin sütununu, deməli, domen, cədvəlin sətrində kortej bildirdi. Baxacaq həmin suallara da. Nisbət oldu cədvəl. Növbət suala baxaq. Kortej nəyə bildirir? Qeyd elədik ki, kortej, sətir və yaxud yazı. Hamısı elə sətri bildirdi. Variantlarda da axtarırıq. Nisbətin adınıdır, səhvdir. Bu deyil. İnformasiya obyektini mahiyyətdir. Sütunun başlanğıcını bu atributdur. Cədvəlin sütununu bu, deməli, domendir. Cədvəlin sətrini, bəli, kortej cədvəlin sətrini bildirdi. Sətirlərin sayı isə nisbətin, deməli, gücü oldu. Baxaq o bir suala. Domen nəyi bildirir? Qeyd elədik ki, domen cədvəldə sütunu bildirir. Yəni, D variantı buna uyğundur. Cədvəlin sütununu domen bildirdi. Baxırıq bir növbətsinə. Nisbətdəki kortejlərin sayı nisbətin nəyini ifadə edir? Sətirlərin sayı, yəni kortejlərin sayı əlbəttə ki, nisbətin gücünü bildirdi. Gücünü, sətirlərin, yəni kortejlərin, yazıların sayı gücünü bildirdi. Bir də deyir bizə domenlərin sayı nəyi ifadə edir? Əlbəttə ki, domenlər, yəni sütunların sayı isə nisbətin qüvvətini ifadə etmiş olur. B variantımız düzgün olmuş olur.
Və deyəsən bu sonuncu yox hələ var. MS Access-də cədvəlində yazı dedikdə nə nəzərdə tutulur? Yazı dedikdə biz sətri başa düşürük. Sahə dedikdə və ya domain və ya sütun dedikdə isə sütun başa düşülür. Deməli ikincidə də olmalıdır sütun. Birincidə sətir, ikincidə sütun. B variantı düzgündür. Sətir sütun ardıcıllıqla keçsək. Bir növbəsinə baxaq. Cədvəldə sütun başlığının adı nə adlanır? Sütun başlığı ad, soyad, əməkdaşın kodu. Bunlar sütun başlığıdır. Bunlar deməli atribut adlanır. D variantımız düzgün olmuş bunlar. Açarı səhifə götürəcəkdim. Açar məzmunu təkrarlanmayan sahələrdir. Əməkdaşın kodu məsələn, fin kodunuz sizin, şəxsiyyət vəsiqəsi nömrəsi. Sütun başlığı isə əlbəttə ki atribut adlanmış olur. D variantı düzgün olmuş olar. Bugünkü video dərsdən də bu qədər. Ümid edirəm ki, həm məntiqdən olan sualların izahını, həm də informatikadan, həm nəzəri, həm də test izahlarını aydın şəkildə başa düşdünüz. Öz fikirlərinizi, hansı dərslərdə problemləriniz varsa, onları videonun aşağı hissəsindən mütləq yazın. Mən də çalışacağım ki, həmin yazdığınız mövzulara aid kiçik-kiçik videolar hazırlayıb, daha yaxşı başa düşə biləsiniz. Bir növbəti dərsdə görüşənə dək, sağ olun.